Gülara Əliyeva neyə bağışlamazdı heç vaxt? Qəddarlığı bağışlamazdı və xəyanəti. Gülara xanım, düşünün, hiss edin, bu an yanımızdadır. Nə deyərdiniz? Yəni, o mənim hər zaman gözümün qabağındadır, hər zaman yanımdadır. Ona tək bir sözüm yoxdur deməyə. Onu mən anlata bilmərəm sizə. Onu hiss etmək lazımdır. Gülara Əliyeva. Anam. Ayəndə Əliyeva. Yadigar. Əgər bu sualı Gülara xanımın ünvanlasaydım, desədim ki, Gülara xanım, dünyaya, bəşəriyyətə bir mesaj göndərin. Gülara Əliyevanın mesajı nə olardı? Mehribançılıq. Ayəndə Əliyevanın bu suala cavabı necə olardı? Sevgi.